İrandan ölkəyə narkotik vasitələri qaçaqmalçılıq yolu ilə gətirən daha bir mütəşəkkil dəstəni Daxili İşlər Nazirliyi Baş Narkotiklərlə Mübarizə İdarəsində əməkdaşları müəyyən edib. Nazirliyin Baş Narkotiklərlə Mübarizə İdarəsindən verilən xabərə görə, Bakı şəhər ərazisində keçirilən əməliyyat axtarış və əməliyyat texniki tədbirlər nəticəsində 36 yaşlı Nayiq Haciyev, eləcə də əvvəllər məhkum olunanlar 33 yaşlı Yusuf Heynov və 38 yaşlı Rəmid Abdullayev saxlanılıblar. Şübhəli şəxslərdən və onlara məxsus ünvanlardan 21 kiloqram güclü təsirə malik narkotik vasitə heroin 4 kq tiryək, tərkibi psixotrop maddələrlə zənginləşdirilən 41 kq qurudulmuş marixuana, həmçinin 1500 ədəd metodon həbi aşkarlanıb. Nayik Haciyev, Yusuf Hüseynov və Ramin Abdullayevin Qabarcada nərl bir olmaqla narkotik vasitə və psixotrop maddələri İran vətəndaşı Rıza adlı şəxsin vasitəsi ilə Qara Dağ rayonu ərazisində yol kənarında gizlədilən yerdən ayrı-ayrı -ayr şəxslərə çatdırıb pul qazanmaq məqsədi ilə əldə etdikləri məlum olub. Faktla bağlı Cinayət Məcəlləsinin müvafiq maddələri ilə cinayət işi başlanılıb. Dəstə üzvləri barəsində həbs qət imkan tədbiri seçilib. Əməliyyat axtarış əməliyyat istintaq tədbirləri davam etdirilir.